Almanya'da ehtiyatsızlıktan Reyn çayına düşen Azerbaycan vətəndaşı xilas olub. Reportun Avropa Bürosunun məlumatına görə hadisə ötən gün Şimali Reyn-Vestfali eyaletinin Bonn şəhərində qeyd alınıb. Belə ki, 23 yaşlı Azerbaycan vətəndaşı Nicat Əhmədov çayın sahilində qadağan olunmuş hissədə ayaqlarını yumaq istəyən zaman müvazinətini itirib və suya düşərək axına qapılıb. Boğulmaq təhlükəsi ilə üzləşən gənci çayda kateş sürən şəxs sudan çıxarıb. Hadisə yerinə gələn polis əməkdaşları onun sərxoş olduğunu müəyyən ediblər. Azərbaycan vətəndaşı təhlükəsizlik qaydalarını pozduğuna görə 250 avro məbləğində cərimə edilib. Cad Əhmədov Bonn şəhərindəki qaçqın yataqxanasının sakini olub.